Pandemiyanın və müharibənin yarattığı çətinliklərə baxmayaraq, Azərbaycan müxtəlif istiqamətlər üzrə beynəlxalq əməkdaşlığa öz töhfələrini verməyə sadiqdir. Dünyada idxal məhsullarının və xidmətlərinin təqdim olunduğu ölkə səviyyəsində ilk ən böyük sərgi olan Çin Beynəlxalq İdxal Sərgisində ölkəmizin təmsil olunması da Azərbaycanın beynəlxalq əməkdaşlığın genişlənməsinə verdiyi diqqətin göstəricisidir. Çin Xalq Respublikasının sədri Xi Jinpingin himayəsi ilə keçirilən sərgi 400 milyon nəfər orta gəlirli əhalisi olan Çinə idxal məhsullarının və xidmətlərinin girişini təşviq etmək və bu işə dəstək məqsədi daşıyır. Ümumi ekspozisiya sahəsi 360 bin kvadrat metr olan sərgiyə 112 bin şirkət nümayəndələri də daxil olmaqla 400 bindən çox ziyarətçinin baş çəkəcəyi gözlənilir. Bu şirkətlərin 1400-ünün illik dövriyyəsi 100 milyon Amerika Birləşmiş Ştatları dollarından yuxarıdır. Sərginin açılış mərasimində video formatda qoşulan Çin Xalq Respublikasının sədri Xi Jinping bildirib ki, Çin açıq iqtisadiyyat siyasəti çərçivəsində öz bazarını xarici şirkətlərə daha çox açıq etməyə, Çin bazarının dünya bazarı ilə daha çox inteqrasiya olunmasına çalışır. Pandemiyanın yarattığı iqtisadi çətinliklər səbəbindən bu dəfəki sərgidə əvvəlki illərdəkindən daha az ölkə və şirkət təmsil olunur. Azərbaycan sərgidə vahid ölkə pavilyonu ilə təmsil olunan Avstraliya dövlətlərdən biridir. İqtisadiyyat Nazirliyinin dəstəyi, Aspromo'nun təşkilatçılığı ilə ölkəmizdən 20-dən çox şirkətin istehsalı olan nar şirəsi, fındıq, şərab və digər spirtli içkilər, meyvə distilyatları, mineral sular, qənnadı məmulatları, un məmulatları, çay, mürəbbə, kompot, limonad, meyvə suları və s. məhsullar təqdim olunur. Bu il Çin Beynəlxalq İdxal Sərgisində MDB ölkələri arasında ən böyük stendlə və ən çox şirkətlə qatılan ölkə məhz Azərbaycandır. Və deyə bilərəm ki, bu il Azərbaycan məhsullarına bu sərgidə maraq daha da böyükdür. Çünki pandemiyaya baxmayaraq, ölkədə baş verən sülhə məcbur etmə əməliyyatına baxmayaraq, Azərbaycan çox güclü bir iqtisadiyyata malikdir və Azərbaycan ixracatçıları, Azərbaycan istehsalçıları götürdükləri öhdəlikləri yerinə yetirməyə qadirdir. Azərbaycanın Şanxay sərgisində ardıcıl 3-cü dəfə iştirakı Çin ictimaiyyəti tərəfindən də yüksək qiymətləndirilir. Azərbaycan çiyədi, pəngyomu, o, feytan qalsin. 3-cü beynəlxalq idxal sərgisində Azərbaycanın milli pavilyonunu görməyə çox şadam. Burada Azərbaycanın keyfiyyətli məhsulları, o cümlədən şərabları nümayiş olunur. Azərbaycan məhsullarının üstün cəhətləri var. Azərbaycanın Çin ilə münasibətləri çox yaxşıdır. Biz dost ölkələrik. Müxtəlif istiqamətlər üzrə əməkdaşlığımız genişlənir. Biz keçən ilki idxal sərgisindən əldə olunan razılaşma əsasında Azərbaycandan nar şirələrinin Çinə idxalına başlamışıq. Cari ilin martından isə Azərbaycandan 3 şərab brendinin idxalını təşkil edirik. Çinli istehlakçılar Azərbaycan məhsullarını bəyənir. Azərbaycanla əməkdaşlıq planlarımız böyükdür. Bura Çinin bir neçə şəhərində Azərbaycanın ticarət evlərini açmaq da daxildir. Sərgi çərçivəsində Azərbaycan məhsullarının Çinə ixracının artırılmasına dair müzakirələr aparılır. Potensial müştərilərlə görüşlər keçirilir. Sərginin Bir Kəmər Bir Yol tərəfdaşları arasında iki tərəfli əməkdaşlıq mövzusundakı panel sessiyasında çıxış edən Azərbaycan nümayəndəsi bildirib ki, ölkəmiz beynəlxalq əməkdaşlıqda fəallıq göstərir. Özünün coğrafi mövqeyi, iqtisadi potensialı, nəqliyyat logistika imkanları ilə Bir Kəmər Bir Yol təşəbbüsünün icrasına töhfələr verir. Qeyd edək ki, Çində əhalinin orta gəlirli təbəqəsinin sayının 400 milyon nəfərə çatması ölkədə daha keyfiyyətli və geniş çeşidli məhsullara ehtiyacı artırıb. Statistikaya əsasən, ötən 5 ildə dünyada ümumi idxalın təxminən 10% Çinin payına düşüb. Növbəti 10 ildə isə Çinin idxalı 22 trilyon Amerika Birləşmiş Ştatları dollarına çatacaq. Şanxay sərgisi də Çinin bu idxal planının reallaşmasına xidmət edir.